Recep İvedik bu dəqiqə burada oturub canlatsaydı, dırt-dırtın biri bir qəpikdən, qəşək söhüşlər söhüşsəydi, cirildim ay bilə, eləyirdim monitorun arxasında. Öz millətimizə dəyər verməyin, yaxşı, biz tərbiyəsizik. Bizdə yumor hissiyatı yoxdur. Biz gülüb danışırıqsa bizdə tərbiyəsizliyidir. Amma onlar gülüb danışırlarsa onlarda yumor hissiyatıdır. Yo, kül sizin başınıza bəzilərinizin. Əyəkümə salam.